Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin əsas buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Amerika Birləşmiş Ştatları Azərbaycanla bağlı məkirli planlar qurur. Rəsmi Bakı Vaşinqtona qarşı hansı addım atacaq? Yaxın Şərqdə həyəcan pik həddə. İran-İsrailin müdafiə sistemini necə yarıb? 22 il gizli qalan dəhşətli qətlin üstü açıldı. Ana niyə öz az yaşlı qızının həyatına son qoydu? Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsi, erməni separatizminə son qoyması qərbin ermənipərəst dövlətlərinin yuxusunu ərşə çəkib. Götürək elə Amerika Birləşmiş Ştatlarını. Bu ölkə açıq-aşkar bölgədə Ermənistan üzərindən öz mövqelərini gücləndirmək üçün İrəvan hökumətindən istifadə edir. Lakin ölkəmizə qarşı sərgilədiyi qərəzli siyasəti ilə əksinə, onsuz da dibə ilə nüfuzunu daha da itirir. İtirməyə də davam edəcək. Çünki bu bölgənin həlledici gücü Azərbaycandır və rəsmi Bakı belə davam edərsə, Vaşinqtonla münasibətlərə yenidən baxa bilər. Azərbaycanla Ermənistan arasında xeyli vaxtdır ki, sülh müqaviləsi istiqamətində danışıqlar gedir. Hətta sülh müqaviləsinin qısa zamanda imzalanması istiqamətində qərb dairələri Amerika Birləşmiş Ştatları da xüsusi maraq göstərilmiş kimi görünür. Lakin bir neçə gündür yaşananlar bunun tam əksini düşünməyə vadar edir. Belə ki, oktyabrın 3-də bir qrup kongresmen ABŞ dövlət katibi Antony Blinkenə məktub yazaraq Azərbaycana qarşı qəbul edilməz mövqe ifadə ediblər. Kongresmenlər Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəf dövlətlərin 29-cu görüşünə ev sahibliyi etməsindən istifadə edərək, Ermənistanın gündəliyinə və regionda yenidən münaqişə yaratmağa xidmət edən bütün məsələlərin, o cümlədən müharibə cinayətlərinə görə məsuliyyət daşıyanların azadlığa buraxılması kimi beynəlxalq hüquqa zidd məsələlərin irəlilədilməsinə çalışıblar. Bu yanaşmanın ardınca Azərbaycan Milli Məclisinin bir çox üzvü, Xarici İşlər Naziri Ceyhun Bayramova məktub ünvanlayaraq Birləşmiş Ştatlara qarşı sanksiya məsələsinə irəli sürüblər. Kamala Harris özü də prezidentliyə namizəd ola-ola ermənilərin müstəqillik günü ilə bağlı onlara təbrik ünvanlayarkən Qarabağ ermənilərinin öz yerlərinə qayıtmasını regionda gərginliyin azalmasının əsas vasitəsi kimi göstərdi. Bu Azərbaycanın suveren hüquqlarına təhdiddir. Bir qədər sonra Amerika Birləşmiş Ştatlarının Xarici İşlər Departamenti Senatın adından özü özünə məktub yazaraq Azərbaycana qarşı kəskin addımların atılması o cümlədən sanksiyaların qəbul edilməsi məsələsini aktuallaşdırdı və beləliklə ənənəvi olaraq öz ampulasında olduğunu bir daha göstərmiş oldu. Bu isə əlbəttə ki, Azərbaycan tərəfindən qəbul edilə bilməz. Amerika bu mövqeyindən çəkinməlidir. Əks təqdirdə okeanın o tayından gəlib burada Azərbaycanın maraqları üzərində təkcə Azərbaycanın deyil, Zəngəzur dəhlizindən istifadə edəcək bütün Orta Asiya və Ön Asiyaya qədər olan dövlətlər üzərində bir nəzarət mexanizmi qurmağı Amerika Birləşmiş Ştatlarından müyəssər olmayacaq. Erməni lobisinin güclü olduğu dövlətlərdən biri sayılan Amerika Birləşmiş Ştatlarında Azərbaycana qarşı qərəzli yanaşmanın mövcudluğu heç də təəccüb doğurmur. Çünki illərdir ki, çarxını erməni lobisinin pulu ilə döndərən bəzi kongresmenlər tez-tez ölkəmiz əleyhinə fikirlər səsləndirir, Azərbaycana qarşı kampaniyaların başladılmasının əsas iştirakçılarından birinə çevrilirlər. Ümumiyyətlə Amerika Birləşmiş Ştatları rəsmiləri mütəmadi olaraq Azərbaycana və Ermənistana səfərləridir. Münasibətlərin normallaşdırılması üçün müxtəlif təkliflər verirlər. Hətta Antony Blinken də tərəflər arasında sülh müqaviləsini dəstəklədiklərini dəfələrlə dilə gətirib. Bəs nəyə görə indi Birləşmiş Ştatlar tərəfindən belə bir addım atılıb? Nəzərə almaq lazımdır ki, Amerika Birləşmiş Ştatlarında mühüm seçkilər dövrü başlayır və sanki ermənipərəst kongresmenlər, erməni korrupsiyası ilə özünə siyasi kariyerə qurmaq istəyən şəxslər məhz erməni kartından istifadə etməklə auditoriyanın diqqətini çəkməyə çalışırlar. Amma məsələ bundan ibarətdir ki, bununla Amerika Birləşmiş Ştatları həm də erməni pərəst mövqe nümayiş etdirməklə Azərbaycanı itirə bilər və nəzərə almaq lazımdır ki, Cənubi Qafqazda aparıcı güc mərkəzi hərbi, siyasi, iqtisadi nöqtəyi nəzərdən əsas qüvvə Azərbaycandır. Bu aralıq həssas dövrdə sanki Amerika Birləşmiş Ştatları öz daxili siyasi auditoriyası üzərində bütün xarici siyasətini
formalaşdırıb. Bu da təsir doğuran məsələdir. Bütün bu ölkəmiz əleyhinə təşəbbüslər ilə Amerika Birləşmiş Ştatlarından qaynaqlanır və bu sülhə, təhlükəsizliyə, sabitliyə qarşı yönəlmiş bir planın tərkib hissəsidir. Amerika Birləşmiş Ştatlarının ölkəmizə qarşı tətbiq etdiyi ədalətsiz sanksiyanın keçmişi 1992-ci ilə qədər gedib çıxır. Birləşmiş Ştatlar Konqresi 907-ci düzəlişlə Azərbaycana ABŞ-nin birbaşa dövlət yardımının qadağan edilməsini indiyə kimi davam etdirir. Hətta sözü gedən qadağa ilə Birləşmiş Ştatlar hökumətindən birbaşa yardım almayan yeganə postsovet dövləti də məhz Azərbaycandır. Yəni, ölkəmizə qarşı qərəzli yanaşma nə ilkdir, nə də son. Əsas olan Olansa, Azərbaycanın sərgiləyəcəyi mövqedir. İşğaldan azad edilən ərazilərin dirçəldilməsi, bölgənin yaşıl enerji zonasına çevrilməsi istiqamətində Cəbrayıl rayonunda geniş miqyaslı işlər görülür. Dövlət başçısının səfəri zamanı açılışına etdiyi obyektlərdən biri də Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin Sarıqışlaq su elektrik stansiyasıdır. Sözü gedən müəssisədə elektrik enerjisinin istehsalı 7,1 milyon kubmetr qaza qənaət edilməsinə şərait yaradacaq. Sarıqışlaq su elektrik stansiyası Zəngilanda yerləşən, Oxçu çayı üzərində yerləşən silsilə tipli 4 stansiyadan biridir. 4 dənə stansiya Sarıqışlaq, Zəngilan, Cahangirbəyli və Şayflı silsilələr 70% gücündə yüklə işləyə bilirlər. Ondan da yuxarı. İndi bunlar ekoloji turbinlərdir. Su qəbiliyyəci hissədə ekoloji normalara sərf olunan, yəni yaşın enerjini istehsalı üçün derivasiya borularından keçən 2 ədəd turbinlər, ekoloji turbin quraşdırılıb ki, qəza halında bu turbinlər çayda suyu saxlamaqla öz enerjisini saxlayır və çayda suyun məcrasını saxlaya bilir. Başqa seslərdən fərqli olaraq 24 saat dayanmadan işləyən bu 4 silsilə Qarabağ və Şərqi Zəngəzurda istifadəyə verilən ən böyük silsilədən biridir. Hal-hazırda 24 saat dayanmadan ekoloji, təmiz enerji istehsalı edilir. İsrail ordusu bir neçə cəbhədə vuruşur. Livanda Hizbullaha qarşı əməliyyat başlayandan diqqətin azaldığı Qəzza bölgəsində yenidən ara qarışıb. Həmasın hərbi hədəflərinə zərbələr endirilib. İsrail hərbiçiləri gecə Qəzza zolağının şimalındakı Cəbaliyyə qaçqın düşərgəsində Həmas hərəkatının yaraqlı dəstələrinə qarşı əməliyyata başlayıb. Onlarla hədəfə hücum edilib. Bu barədə İsrail ordusunun mətbuat xidməti məlumat yayıb. İsrail müdafiə qüvvələrinin əvvəlcədən əldə etdiyi kəşfiyyat məlumatları, cari vəziyyətin qiymətləndirilməsi və İsrail müdafiə qüvvələrinin sahə fəaliyyətləri əsasında Qəzza zolağının şimalındakı Cəbaliyyə bölgəsində terrorçuların və terror infrastrukturunun mövcudluğunu göstərən, həmçinin Həmasın bu bölgədə öz əməliyyat potensialını bərpa etmək cəhdləri fonunda 162-ci diviziya oktyabrın 6-sından Cəbaliyyə bölgəsində fəaliyyətə başlayıb, deyə məlumatda deyilir. Ordunun bəyanatına görə əməliyyatdan əvvəl və artıq onun gedişində quru bölmələrinin fəaliyyətini dəstəkləmək üçün İsrail hərbi hava qüvvələri bu bölgədə onlarla hərbi hədəfə zərbələr endirib. Vurulmuş hədəflər arasında silah anbarları, yeraltı infrastruktur obyektləri, terrorçu dəstələri və digər hərbi infrastruktur obyektləri var idi, deyə mətbuat xidməti diqqətə çatdırıb. Bu bölgədəki terror infrastrukturunun sistematik məhv edilməsinə yönəlmiş əməliyyat məqsədlərinə çatmaq üçün lazım olduğu qədər davam edəcək, deyə ordudan bildirilib. İsraildə terror aktı törədilib. Bu barədə İsrail mediası məlumat yayıb. Bildirilib ki, İsrailin cənubundakı Bərşaba mərkəzi avtovağzalına silahlı hücum nəticəsində bir nəfər ölüb, azı 10 nəfər yaralanıb. Yaralılardan 5-inin vəziyyəti isə ağırdır. The Times of İsrailin məlumatına görə terroru törədənin ərəb əsilli İsrail vətəndaşı olduğu deyilir. Hazırda bütün dünyanın diqqəti İran və İsrail arasında olan gərginliyə yönəlib. İran raketləri sonuncu hücum zamanı bir neçə istiqamətdə İsrailin hava hücumundan müdafiə sistemlərindən yayına bilib və bu çox ciddi maraq doğurur. Düzdür, rəsmi Təl-Əviv bundan əvvəlki hücumdakı kimi heç bir tələfatın qeydə alınmadığını desə də, bu mövzuda fikirlər heç də bir mənalı deyil. Məsələ ilə bağlı ekspertlər danışıblar, izləyək.
İranın İsrailə raket hücumundan sonra fake görüntüləri yayılmağa başladı. Həmin görüntülərdə raketlərin İsrailin hava hücumundan müdafiə sistemlərindən yayınıb, müəyyən hədəflərə zərər verdiyini izləyirik. Məsələn, İranın raket zərbəsindən sonra Nevatim aviabazasında 5 zədələnmə görünüb. Zərbədən uçuş enməz olağının yaxınlığında yerləşən bir sıra binalara ziyan dəyib. Bununla yanaşı İran İsrailin hərbi hava qüvvələrinin Uvda aviabazasına da raket hücum edib. Belə vəziyyətdə sual yaranır ki, İran İsrailin müdafiə sistemini necə yarıb? İndiyənə qədər İran heç bir hücumu effektiv olmamışdı. Ümumiyyətlə gedib çata bilmirdi. Amma burada sırf dəmir günbəzin qolunu işitmək də mümkün olmur. Çünki indiyənə qədər bütün hücumlarda ABŞ və Britaniya bu hücumların böyük əksəriyyətini havada zərərsizləşdirir. Ancaq bu dəfə biz daha çox dağıntılara, daha çox raket düşməsinə səbəb oldu. İndi burada İran daha təkmil, daha sürətli raketlərdən mi istifadə elədi? Yoxsa İran ABŞ-a məlumat vermədiyi üçün ABŞ və Britaniya bunları zərərsizləşdirmədi mi? Bütün bunlar suallardır, çünki daha əvvəllər də ABŞ-ın sırf İranla bağlı məsələlərdə İsraillə kəşfiyyat məlumatları bölüşmədiyi, maliyyə mənbələrini bəzən dayandırdığı, maliyyələşməni dayandırdığı və s. faktlar deməli. Məsələn, ABŞ hələ də təyyarələr üçün yanacaq doldurma təyyarələrini vermir. Çünki İsrail arasında İran kifayət qədər uzaqdır və ora gedən qırıcı təyyarələr havada ən azı bir dəfə yanacaq doldurmalılar, yeniləməlidirlər. Ancaq ABŞ o təyyarələrin yenilərini vermir, köhnələr modifikasiyasını gecikdirir və bunu qəsdən edir ki, İsrail İrana birbaşa hücum edə bilməsin. Bəlkə də Amerika Birləşmiş Ştatları İsrailin onu İranla müharibəyə çəkməsindən narahatdır və həmin raketləri zərərsizləşdirməməklə İsrailə mesaj verir ki, İranla müharibədə tək qala bilər. Əlbəttə, bütün bunlar bir ehtimaldır. Üstəlik ekspertlər də onu qeyd eləyir ki, İsraildə qurulan effektiv müdafiə sistemlərindən olan dəmir günbəz tək işləmir və ona yeni müdafiə elementləri qurulur. Bunlar bir-birinə inteqrasiya edilir. İnkişaf etmiş ölkələrin biz arsenalına baxdığımız zaman 100% bütün hava hədəflərini sıradan çıxardacaq hava hücumuna müdafiə sistemlərinin olduğunu görmürük. Və xüsusilə də diqqət etməliyik ki, bu raketlərin məhz hədəfləri sıradan çıxarılması 90%-ə qədərdir. Məsəl üçün atılan 100 raketdən 90-ını vurmaq qabiliyyəti var. İsrailli politolog Yuri Boçarov isə onu ünvanladığımız sualları belə şərh etdi. Если говорить о эффективности израильских ВВС, əgər İsrailin hava hücumlarından müdafiə sistemlərinin effektivliyindən danışsaq, bu haqda deyə bilərik ki, İsrail ordusunun Qəzza zolağı və Livanda əldə etdiyi bütün uğurlar hava hücumundan müdafiə sisteminin sayəsindədir. Qeyd etmək lazımdır ki, Livanda hava hücumundan müdafiə sistemləri olmasına baxmayaraq, İsrailin bir ədəd də olsun qırıcısı vurulmayıb. Qəzza bölgəsində isə hərbi təyyarə və digər texnikaların sıradan çıxmasına səbəb texniki nasazlıq olub. Bu da onu deməyə əsas verir ki, İsrailin hərbi qüvvələri güclüdür. Dəmir günbəzin effektivliyindən danışdıqda onu vurğulamaq lazımdır ki, burada söhbət İsrailə atılan 185 raketdən gedir. Bu rəqəmləri İsrail Müdafiə Naziri açıqlayıb. İran tərəfi isə bildirir ki, İsrailə 400-dən çox raket atıb. Bunu unutmaq lazım deyil ki, raketlərin vurulmasında bizə Amerika hava hücumundan müdafiə sistemləri və Yordaniyanın pilotsuz uçuş aparatları kömək edib. İsrailin üçüncü ən böyük şəhəri Hayfada yaşayan İsrailli politolog Yuri Boçarovla video müsahibəm zamanı şəhərdə həyəcan siqnalı çalındı və bir qədər gürültülü atəş səslərindən sonra yenidən sükut yarandı. Bu, Hizbullah raketlərinin Hayfa körfəzinə düşdüyü anıydı. Müsahibim bildirir ki, izlədiyimiz görüntülər İsrail hava hücumundan müdafiə sistemləri haqqında lazım olan mesajı bizə verir. Politoloq qeyd edir ki, ölkəsinin müdafiə sistemləri lazımınca işləkdi. Hücum oldu, amma şəhər bunu demək olar ki, hiss etmədi. Bakıda 22 il əvvəl törədilən dəhşətli qətlin üstü açılıb. Anası başqa bir nəfərlə birləşərək 13 yaşlı qızının həyatına son qoyub. Cinayətin detalları barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. İzləyək.
Bakı şəhərinin Suraxan rayon prokurorluğu və rayon polis idarəsinin əməkdaşları 22 il əvvəl törədilən cinayətin üstünü açıblar. Bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Bildirilib ki, 9 aprel 2002-ci ildə Hövsan qəsəbəsi ərazisində törədilmiş 1989-cu il təvəllüdlü 13 yaşlı qızın yaşadığı mənzildə zorakılıq hərəkətlərinə məruz qalması və xüsusi amansızlıqla qəsdən öldürülməsi cinayətlərinin üstünün açılması təmin edilib. Belə ki, toplanmış sübutlarla 1980-ci il təvəllüdlü şəxs həmin tarixdə yetkinlik yaşına çatmayan qıza qarşı zorakılıq hərəkətləri etməsinə, daha sonra isə zərər çəkənin baş verənlər barədə şikayət edəcəyini bildirdiyi üçün sonuncunun anası ilə birgə qıza çoxsaylı xəsarətlər yetirilib, başqa cinayəti gizlətmək və digər qanunsuz hərəkətlərlə əlaqədar xüsusi amansızlıqla qəsdən öldürmələrinə əsaslı şübhələr müəyyən edilib. Hər iki şəxs cinayət törətməkdə şübhəli şəxs qismində tutularaq, oktyabrın 5-i Cinayət Məcəlləsinin 120.2.1, 120.2.4, 120.2.6-cı maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barələrində müstəntiqin vəsatətləri və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatları əsasında Suraxan rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbirləri seçilib. Daha bir cinayət Buzovna da qeydə alınıb. Ata və oğul qonşuluqdakı bir ailənin 3 üzvünü bıçaqlayıb. Hadisə zamanı həyatını itirən olub. Əməkdaşlarımız cinayətin baş verdiyi ünvanda olublar. İzləyək. Paytaxtın Xəzər rayonunda qətl hadisəsi baş verib. Hadisə rayonun Buzovna qəsəbəsində. Hazırda dayandığımız bu ərazidə qeydə alınıb. Yerdə qan izlərini də görmək mümkündür. Məlumata görə bu evdə yaşayan Etiqad Hacıyev yetkinlik yaşına çatmayan oğlu ilə birlikdə qonşuluqda yaşayan Qurban Məlikovla mübahisə edib. Daha sonra həmin mübahisəyə Könül Məlikova və Məzahir Məlikov qoşulub. Mübahisə zamanı Etiqad Hacıyev yetkinlik yaşına çatmayan oğlu ilə birlikdə həmin şəxslərə çoxsaylı bıçaq xəsarətləri yetirib. Hər üç şəxs ağır vəziyyətdə xəstəxanaya çatdırılsa da Qurban Məlikovun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Yetkinlik yaşına çatmayan şəxs iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Sumqayıtda bədbəxt hadisə yaşanıb. Dəmir yığan gənci elektrik cərəyanı vurub. Sumqayıtın alüminium zavodu adlanan ərazisində 23 yaşlı gəncin ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Belə ki, 2001-ci il təvəllüdlü Məhəmməd Əliyev əraziyə gələrək dəmir yığmaq istəyib. Bu zaman onu elektrik cərəyanı vurub. Gənc elə hadisə yerindəcə keçinib. Qeyd edək ki, Məhəmməd Əliyev 44 günlük vətən müharibəsinin iştirakçısı olub. O evin tək oğluymuş. Ölüm hadisəsi ilə bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Elektrik mühərriki ilə işləyən avtomobillər üçün ikinci və üçüncü səviyyə elektrik enerji doldurucularının idxalı və satışının əlavə dəyər vergisindən azad olma müddəti daha 2 il uzadılır. Bu vergi məcəlləsinə təklif edilən dəyişiklik də əksini tapıb. Qüvvədə olan qanuna əsasən elektrik mühərriki ilə işləyən avtomobillər üçün ikinci və üçüncü səviyyə elektrik enerji doldurucularının idxalı və satışı 2022-ci il yanvarın 1-dən 3 il müddətinə ƏDV-dən azad edilmişdi. Layihəyə əsasən bu müddət 2025-ci il yanvarın 1-dən daha 2 il müddətinə uzadılacaq. Və sonda həftənin ilk iş gününü olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bununla bağlı açıqlama var. Oktyabr 7-sində Bakıda Aşıran yarımadasında hava şəraiti dəyişkən, bulutlu əsasən yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi gündüz ərabir güclənəcək. Havanın maksimal temperaturu 22-27 dərəcə olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Gecə və səhər saatlarında bəzi yerlərdə zəif duman olacaq. Mülayim şərq küləyi ərabir güclənəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 23-28, dağlıq ərazilərdə isə 18 dərəcəlik isti olacaq.
Belə hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Sitnet 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.